sonra Karabağ özünə gəldi, güclü oyunlar sərgilədilər. Əlbəttə, takım çox güclü bir rəqibdir. Rəqib çox güclüdür. Çox inkişaf edən bir komandadır, böyük bir komandadır. Və o qolumuzun offside olması da belə bəxtimiz deyildi. Qarabağın neysə offside-larla bəxti tutmur, təəssüflər olsun. Məncə əlimizdən gələn eldik, böyük mübarizə apardıq. Yəni, qrupa çox zor qrupa idi. Amma Qarabağ hər oyunda yaxın oynadı. Həmişə qələbə şansı olan bir qrup idi. Qrupumla fəxr edirəm. Məncə Azərbaycan layiqilə təmsil etdik. Anderlecht-də oyunumuz var. Onu qazanmaq bilə nəticə nə qədər təsir olacaq hələ bilmirik. Mən inanmıram, yəni çox az şansımız var. Amma ən azından mən futbolcularıma dedim, Qarabağ dedim ki, orada uğurla dövsək, bizə yenə motivasiyadır, yenə moraldır. Yəni mən Qarabağımla fəxr edirəm. Bugünkü oyunla fəxr edirəm. Gözəl buyuralım. Sağ olasınız. Sağ olun.